Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Azərbaycanlı 150 min dolara erməni pasportu almayacaq, çünki tezliklə bu dövlət olmayacaq Vurtanesiya. Ümumiyyətlə Ermənistanı ermənisizləşdirməyə cəmi 2 həftə lazım olacaq. Konkret Az xəbər verir ki, bu barədə politoloq və media eksperti Karen Vurtanesiyan Facebook səhifəsində yazıb. O bildirib ki, heç bir Azərbaycanlının erməni pasportuna 150 min dolar verəcəyinə inanmır, çünki tezliklə erməni dövlətinin olmayacağına əmindir. Müxtəlif müxalifət ekspertlərindən tez-tez belə bir ssenari eşidirəm ki, türklər və azərbaycanlılar Ermənistanın beynəlxalq səviyyədə tanınmış sərhədlərinə və beynəlxalq hüquqa hörmət edərək, hansız mədəni vasitələrlə Ermənistanı zəbt etməyə çalışacaqlar. Bu prosesi 10 illiklər boyu uzadılar. Tutaq ki, 100 milyonlarla sərmayə qoyub iqtisadiyyatımızı ələ keçirəcəklər və ya minlər Ermənistanda yaşamağa gələcək, sürətlə çoxalacaq və 40-50 ildən sonra parlamentdə çoxluq təşkil edəcək və s. Daha realist, sürətli və fəlakətli ssenarilərin niyə nəzərə alınmadığını bilmirəm. Bütövlükdə Ermənistanı ermənilərdən təmizləmək üçün cəmi 2 həftə vaxt lazımdır. Heç bir türk, xüsusən də azərbaycanlı müqavimət olmadığına əmin olsa, heç bir beynəlxalq hüquq normaları ilə məhdudlaşmayacaq. Ermənistan Əliyev və Ərdoğanın maraqlarına xidmət edən Nikol rejimi tərəfindən işğal edilsə də, onların etimadı tamamilə əsassız deyil, erməni politoloq yazıb. Paris yenidən qarışdı. Fransızlar Makronu istefaya çağırır. Parisdə qiymət artımı və hakimiyyətin iqlimlə bağlı fəaliyyətsizliyinə qarşı aksiya keçirilir. Publika Az Re Novosti istinadla xəbər verir ki, nümayiş Jean-Luc Mélenchon'un solçu tabi olmayan Fransa Partiyası, Avropa Ekologiya Yaşıllar Partiyası, Sosialist Partiyası, eləcə də bir sıra həmkarlar ittifaqı və asosiasiyalarının çağırışı ilə keçirilir. Aksiya yerli vaxtla saat 15:00-da başlayıb. Polis aksiya iştirakçılarına qarşı barikadalar qurub. Nümayişçilər əmək haqlarının və sosial müavinətlərin artırılmasını, elektrik enerjisinin qiymətlərinin dondurulmasını, izafi mənfəətdən verginin tətbiqini və ekoloji layihələrə sərmayə qoyulmasını tələb edirlər. Onlar yanacağın və ərzaq qiymətlərinin artmasına, həmçinin pensiya yaşının artırılmasına qarşıdırlar. Aksiya iştirakçıları Prezident Macronun istefasını tələb edirlər. Digər məsələlərlə yanaşı orada olanlar Parisin Ukraynaya hərbi yardımı artırmasından narazılıqlarını ifadə ediblər. Ötən şənbə günü minlərlə insan Parisdə Fransa Prezidenti Emmanuel Macronun istefası tələbi ilə keçirilən böyük nümayişdə iştirak edib. Macron və Pelosi bizi aldadı, əslində Qarabağ. Xaçıyan. Azərbaycan Ermənistan qarşısında güclü mövqedən çıxış edir. Buna görə də Ermənistandan tələb edir ki, sülh sazişini imzalasın, ərazi bütövlüyünü tanısın, Qarabağ məsələsini isə tamamilə gündəmdən çıxarsın. Yeni Sabah Az xəbər verir ki, bunu ABŞ-ın Stanford Universitetinin erməni əsilli müəllimi siyasi ekspert Artur Xaçkyan deyib. Ekspert Azərbaycan Prezidenti İlham Əliyevin qəti şəkildə heç bir beynəlxalq missiyanı Qarabağa buraxmadığını bildirib. Azərbaycanın belə həmləri beynəlxalq münasibətlərdə qəbul edilir. Bu baxımdan Azərbaycanın bu addımı Ermənistan üçün ikinci kapitulyasiya sayıla bilər. Bəs biz son bir neçə ildə potensial olaraq buna qarşı tarazlıq yaratmaq üçün nə etdik? Beynəlxalq münasibətlərdə heç nə sözlə həll olunmur, ancaq güclər. Azərbaycan bunu çox gözəl başa düşür, biz başa düşmürük, ona görə bu vəziyyətdir. Xaçkyanın sözlərinə görə Azərbaycan artıq Qarabağ məsələsinə bağlanmış hesab edir. Maraqlıdır ki, bu barədə heç kim danışmır, nə Avropa, nə Pelosi, nə də Macron nəsə deyir. İndi Macron deyir ki, Dağlıq Qarabağ beynəlxalq birlik tərəfindən ayrıca ərazi kimi qəbul edilməyib. Amma o buradakı xalqdan söz açmır. Eyni zamanda onlar bildirirlər ki, 1991-ci il sərhədlərinin hər iki tərəfin tanınmasının tərəfdarıdırlar. Orel və Macron həmin sərhədlərdən danışır, amma heç kim Qarabağdakı ermənilərin gələcəyindən danışmır. Macron sadəcə deyir ki, Fransa erməniləri tərk etməyəcək, orada müşahidəçilər yerləşdirmək istəyir. Demir ki, biz ermənilərə silah verəcəyik, onları qoruyacağıq, sadəcə olaraq bizi aldatmaq istədikləri gözəl sözlər deyirlər, gözəl çıxışlar edirlər. Sülh deyirik miyad sumiyadda. Ermənilərin barıt qoxulu barışıq formulu. Kapitulyant ölkə 2 ildir sülhlə müharibə arasında qalıb var gəl edir. Məntiqlə müharibənin nə olduğunu öz dərisində əyani hissedən və onu çox ağır formada yaşayan qonşu ölkəyə qarşı ərazi iddiasına görə ciddi bədəl ödəyən xalq bir daha müharibəyə aparan yolu təşviq eləməz, savaş tərəfdarlarını revanşistləri yerində oturda. Dinc qurtuluş və inkişaf haqda düşünər. Bir növ 2-ci dünya müharibəsindən çıxan Alman xalqı kimi. Əfsus ki, ermənilər Alman düşüncəli toplum deyil. Bu millətin beyni 200 ildir böyük Ermənistan toksik ideyası ilə necə zəhərlənibsə, qonşularla barışıqdan savayı gözünə hər şey görünür. Təsəvvür və təsvir elədiyi sülh də barıt qoxusu verir. Ona yaxşılıq eləmək istəyənlərin də xoşməramlı çağırışlarına şübhə ilə baxır.
Bu arada Ermənistan prezidenti Vaqın Xaçaturyan bildirib ki, geosiyasi və regional vəziyyət dəyişdiyi üçün Qarabağ məsələsi ilə bağlı qərarlar erməni tərəfinin istəklərini təmin etməyəcək. Musavatkomun məlumatına görə bu barədə o yerli mediaya açıqlamasında Azərbaycanla sülh sazişi ətrafını durumu dəyərləndirərkən deyib. Həqiqətən də bizim üçün çətin dönəmdir. Artıq hər şey həlledici mərhələyə qədəm qoyub. Bu Ermənistanın mövcudluğuna və Qarabağ məsələsinin həllinə aiddir. Bizdən düzgün qərarların qəbulu üçün realizm tələb olunur, Xaçaturyan bildirib. Onun sözlərinə görə qərar çətin olacaq və bu qərar xeyli dərəcədə bizim istəklərimizi təmin etməyəcək. Ona görə yox ki, istəklərimizdən imtina edirik, ona görə ki, geosiyasi və regional vəziyyət dəyişib və biz bunu nəzərə almaya bilmərik. Hər şey çox sürətlə dəyişir, deyə Ermənistan prezidenti əlavə edib. Qeyd edək ki, Xaçaturyan Paşinyana sadiq kardlardan sayılır, pragmatik düşünə bilən liberal baxışlara malik azsaylı erməni siyasətçilərindən biridir. Bu ilin martında parlamentdə ölkə prezidenti seçiləndən sonra verdiyi ilk açıqlamalarında o Ermənistanın Azərbaycan və Türkiyə ilə münasibətləri normallaşdırmağın vacibliyini bəyan etmişdir. Ermənistan Azərbaycan və Türkiyə ilə sülh şəraitində yaşamalıdır. Rəsmi İrəvan ilə Bakı razılığa gələcək məsələ həllini tapacaq. Mən qonşularla müharibə hətta mübahisə etməyi təsəvvür edə bilmirəm. Hesab edirəm ki, qonşularla yalnız sülh şəraitində yaşamaq mümkündür. Ermənistan vətəndaşları anlamalıdırlar ki, sülh həyat və inkişaf üçün yeganə variantdır. Hətta biz çox güclü olsaq da sülhə can atmalıyıq, başqaları ilə münasibətlərdə bunu əldə rəhbər tutmalıyıq. Yeni prezident o vaxt həmçinin müxalifətin Ermənistanı sülhə məcbur edirlər tezisini köhnəlmiş adlandırmışdı. Bununla belə Ermənistan prezidentinin son açıqlamasındakı bir detal diqqət çəkir. Xaçaturyan deyir ki, sülh müqabiləsi xeyli dərəcədə bizim istəklərimizi təmin etməyəcək, ona görə yox ki, istəklərimizdən imtina edirik, ona görə ki, geosiyasi və regional vəziyyət dəyişib və biz bunu nəzərə almaya bilmərik. Yəni belə çıxır, ermənilərin Azərbaycana qarşı ərazi iddiası Miyatsun mərəzi heç yeri yox olub eləməyib, ondan həmişəlik imtina edilməyib, sadəcə hazırda münasib zaman deyil. Başqa sözlə, əlverişli şərtlər yarananda ermənilər yenə köhnə avanturaya köklənə bilərlər. Xülasə sülh deyirlər, amma Miyatsun miyadlarında. Bu da sizə indi ermənilərin ən pragmatik siyasilərindən biri. Necə deyərlər, ilanın ağına da, lənət qarasına da. Odur ki, bu dəfə Ermənistanı beynəlxalq zəmanət altında elə bir sənədə imza attırmalıyıq ki, bir daha gözlərinin ucu ilə belə Azərbaycan tərəfə bəd niyyətlə baxmağa cürət eləməsinlər. Təbii ki, gələcək nəsillərimizə yeni münaqişə müharibə saxlamamaq üçün Qarabağ ermənilərinə heç bir siyasi status tanına bilməz. Əlbəttə ki, dəmir yumruğu daima saz vəziyyətdə saxlamaq da öz yerində. Washington Post, İran Ukrayna ilə müharibə üçün Rusiyaya ballistik raketlər vermək istəyir. İran Ukraynaya qarşı müharibə üçün yer-yer tipli ballistik raketləri Rusiyaya ötürməyi planlaşdırır. Bu, ABŞ-ın müttəfiq dövlətlərindən birinin kəşfiyyatının gəldiyi nəticədir. Kəşfiyyatçılar artıq ABŞ və Ukraynanı məlumatlandırıblar. Ordu az xəbər verir ki, bu barədə Washington Post-da iki amerikalı məmur məlumat verib. Qeyd olunur ki, artıq zavodlarda Fatih 110 və Zofar raketlərinin ilk partiyası hazırlanıb. Bu qısa mənzilli ballistik raketlər müvafiq olaraq 300 və 700 kilometr məsafədəki hədəfləri vura bilir. Nəşrin məlumatına görə İran yaxın şərqdə qısa və orta mənzilli raketlərin ən böyük və ən müxtəlif arsenallarından birinə malikdir. Fateh 110 və Zolfarın ən yeni versiyaları həm güclü, həm də nisbətən qısa məsafələrdə kifayət qədər dəqiq hesab olunur. Bəzi modellər raket operatorlarına hədəfə son yaxınlaşma zamanı onlara rəhbərlik etməyə imkan verən elektro-optik yönləndirmə sistemləri ilə təchiz edilib qəzet yazıb.